97 yaşı olan Azərbaycan diplomatiyası mürəkkəb, eyni zamanda şərəfli yol keçib. Müasir diplomatiyamızın formalaşması təbii ki, müstəqilliyimizin bərpası ilə bağlıdır. ADA Universitetinin rektoru Hafiz Başayev Azərbaycan diplomatiyasının tarixinə nəzər salarkən belə deyir. Əlbəttə, mən özümü professional diplomat saymıram. Azərbaycan diplomatiyası elə bil ki, həvəskarlarla başladı. Mənim kimi həvəskarlarla. 92-ci ildə məni Amerikaya səfir təyin edəndə mən özüm hamıdan çox təəccüblənmişdim. Amma eyni zamanda başqa digər keçmiş Sovet Respublikalarının nümunələrinə də baxanda görürdük ki, doğrudan da hamı təxminən eyni səviyyədədir, eyni vəziyyətdədir, əlbəttə Rusiyadan başqa. Çox şərəfli bir yol keçmişik. Bizim diplomatların bu şəraitdə, bu vəziyyətdə, bugünkü səviyyədə işlərini aparılması mən elə biləm ki, böyük, özlüyündə böyük nailiyyətdir. Rektor Əlimərdan bəy Topçubaşovun 150 illik yubileyi ilə əlaqədar bu təhsil ocağında hazırlanan İstiqlal Təşnəsi sənədli filminin təqdimatında onun diplomatiya tarixində qoyduğu silinməz izdən danışıb. 1918-1920-ci illərdə Azərbaycanın Xalq Cümhuriyyətinin beynəlxalq münasibətlərin bir hissəsinə çevrilməsi sayəsində Azərbaycan Milli Diplomatiya Məktəbinin formalaşması prosesi başlayıb. Əlimərdan bəy Topçubaşov Azərbaycan parlamentinin sədri və Xarici İşlər Naziri kimi 1918-ci ildən etibarən xaricə səfər eləyir, səlahiyyətli elçi kimi və 1934-cü ildə Parisdə mühacirətdə vəfat edir. Əlimərdan bəy Topçubaşovun diplomatiya tarixindəki ən böyük xidməti Azərbaycanın defakto tanınmasıdır. 1920-ci il yanvarın 11-də Azərbaycan dövləti defakto olaraq Antant ölkələri tərəfindən tanındı. Əlimərdan bəy Topçubaşov 20-ci əsrin əvvəllərində Azərbaycanın say seçmə ziyalılarından olub. Peşəkar hüquqşünas təhsil alan Topçubaşov 1905-ci ildə Çar Rusiyasında 1-ci Dövlət Dumasının üzvü olub. Azərbaycan Xalq Cümhuriyyətinin xarici əlaqələrinin qurulmasına məsul şəxs kimi ona fövqəladə səlahiyyətli nazir statusu verilib. 1919-cu il mayın 28-də Amerika Birləşmiş Ştatları prezidenti Wilsonla görüşən Azərbaycan nümayəndə heyətinə məhz Əlimərdan bəy Topçubaşov rəhbərlik edib. Lakin Paris sülh konfransına gedən qrup mövcud vəziyyətlə əlaqədar bir daha vətənə geri qayıda bilməyib. Topçubaşov 1920-34-cü illərdə Parisdə yaşayıb ictimai-siyasi fəaliyyətini davam etdirib. Azərbaycanın tarixi, coğrafiyası, ədəbiyyatı, Xalq Cümhuriyyətinin yaranması, ədəbi xadimlər haqqında kitab və məqalələr yazıb. O, Parisdə vəfat edib, məzarı da elə bu şəhərdədir. Əlimərdan bəy siyasi mühacirətin görkəmli xadimlərindən biri kimi Fransa rəsmi dairələrinin nümayəndələri ilə görüşərək Azərbaycanın işğalına son qoyulması uğrunda mübarizədə milli qüvvələrə yardım edilməsi məsələsini qaldırıb. 1920-ci ildə Bolşevik Rusiyasının Azərbaycanı işğal etməsindən sonra ilk xalq xarici işlər naziri Nəriman Nərimanov, daha sonra Mirzə Davud Hüseynov olub. SSR yaradıldıqdan sonra isə Azərbaycanın müstəqil xarici siyasəti tamamilə dayandırılıb, hər şey vahid mərkəzin əlində cəmləşdirilib. Lakin bu da Azərbaycanın ittifaq üçün əhəmiyyətini azaltmayıb. İkinci Dünya Müharibəsi illərində Azərbaycan SSR-nin xarici siyasətində mühüm rol oynadı. Təkcə bir faktı söyləmək lazımdır ki, İkinci Dünya Müharibəsi illərində SSR-nin beynəlxalq hava xəttində yalnız Bakı-Tehran aviareysi xətti fəaliyyət göstərirdi. Azərbaycan çox mühüm bir ölkə idi. Dünya Müharibəsinin sonlarına yaxın 1944-cü ildən etibarən artıq respublikalarda xarici işlər komissarlıqları bərpa edildi. 1946-cı ildə Xalq Xarici İşlər Komissarlığı Azərbaycanda yaradıldı. 70-ci illər Azərbaycanlı diplomatların hazırlanmasında əhəmiyyətli dövr hesab olunur. Azərbaycan dövlət müstəqilliyini bərpa etdiyi ərəfədə SSR Xarici İşlər Nazirliyinin sistemində 36 nəfər Azərbaycanlı diplomat fəaliyyət göstərirdi. Şübhəsiz 1991-ci ildən sonrakı dövrdə yenidən müstəqillik əldə olunandan sonra Azərbaycan diplomatiya tarixinin ən önəmli mərhələsinə qədəm qoyub. Azərbaycan diplomatiyası 25 ildə böyük yol keçib. Dünyanın 80-dən artıq ölkəsində Azərbaycanın diplomatik nümayəndəliyi fəaliyyət
göstərir. ADU Universitetində çağdaş diplomatiyanın tələblərinə uyğun yeni kadrlar hazırlanır. Hafiz Paşayev deyir ki, müasir diplomatiyamızın bir nömrəli diplomatı Ulu Öndər Heydər Əliyevdir. Müstəqilliyimizin ilk illərində ölkədəki mürəkkəb siyasi şəraitdə diplomatiyamızın formalaşması, bu sahənin siyasi fəaliyyətin həyata keçirilməsinə uyğunlaşdırılması baxımından Heydər Əliyev məktəbi böyük əhəmiyyətə malikdir. Ulu Öndərlə hər görüşümüz bizə yeni diplomatiya dərsi kimi faydalı olurdu. Ümumilikdə Azərbaycan diplomatiyasının tarixi orta əsrlərə gedib çıxır. Ağqoyunlu, Qaraqoyunlu və Səfəvilər dövləti zamanında Azərbaycan diplomatiyasının önəmli addımları atılıb. Sara Xatun Azərbaycanın ilk diplomat qadını sayılır. Uzun Həsən bütün xarici siyasət məsələlərini onunla məsləhətləşir, ən məsul diplomatik danışıqlar üçün onu göndərirdi. Gülnar Əzizova, Elvin Hacəliyev, CBC.